Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Topbuş bacı kimi tanınan əməkdar artist Tünzalə Əliyeva vəfat edib. Tünzalə Əliyeva uzun sürən ağır xəstəlikdən sonra ömrünün 49-cu ilində dünyasını dəyişib. Sosial şəbəkələrdə əməkdar artistin balaca qızı anasının şəklinə sarılaraq kövrəldiyi görüntülər yayılıb. İzləyicilər bu görüntüdən çox kədərləniblər. Həmin görüntüləri sizə təqdim edirik. Allah rəhmət eləsin.